Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Naidə Allahverdiyevanın səhhətində problemlər yaranıb. O, səhhəti ilə bağlı tri açıqlama verib. Xalq artisti hazırda 5 saylı kliniki xəstəxanada olduğunu qeyd edib. Hazırda 5 saylı kliniki xəstəxanasına dayan. Həkimlərdən cavab gözləyirəm. Hansı infeksiya olduğunu hələ bilmirlər. Mən də gözləyirəm. Qeyd edək ki, Naibə Allahverdiyeva Lent aza müraciət edərək xəstə olduğunu həkimlərin ona çarə tapa bilmədiyini deyərək kömək istəyib. Naibə Allahverdiyeva müsahibəsində bildirib ki, 3 gündür çox ağır vəziyyətdədir və həkimlərdən kömək ala bilmir, mən ölürəm, mənə kömək lazımdır. Daha nə şəkildə dərdimi başa salım, deyə o qeyd edib.